Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Bu gün baş verən silahlı olayda bu qədər oğurlandı. Xətai rayonunda Bravo hipermarketdə baş verən silahlı insident zamanı 110 min manat pul oğurlandığı iddia edilib. Hitaz xəbər verir ki, bu barədə xəbər Azın özəl mənbədən əldə etdiyi xəbərdə bildirilib. Qeyd edə ki, martın 4-cü saat 12-radələrində paytaxtın Fətai rayonu ərazisində yerləşən hipermarketlərdən birində silahlı insident baş verib. Hədisə zamanı odlu silahdan açılan atəş nəticəsində Unibank Kommersiya Bankı AS-nin əməkdaşı Samir Şeydaev müxtəlif xəsarətlər alıb, onun mühafizəsini. Təşkil edən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin əməkdaşı Rüfət Həşimov isə ölüb. Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 29, 122/7, 2 və ya daha çox şəxsi öldürməyə cəhd 122 122 4 122 11 1 qrup şəxs tərəfindən qulduruluqla əlaqədar ümumi təhlükəli üsulla adam öldürmək 181 3 2 küllü miqdarda əmlak əldə etmək məqsədilə qulduruluq və 228 2 1-ci qanunsuz olaraq odlu silah əldə etmə maddələrlə cinayət işi başlanıb, hazırda cinayəti törətməkdə şübhəli. Bilinən şəxslərin müəyyən edilməsi istiqamətində istintaq və əməliyyat-axtarış tədbirləri davam etdirilir. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.